Azərbaycanda COVID-19 pandemiyası ilə mübarizə çərçivəsində həyata keçirilən tədbirlər olduqca müsbət nəticələr verir. Bəzi məhdudiyyətlərin qismən aradan qaldırılması da bunun bariz nümunəsidir. Bu isə ölkəmizin artıq post-pandemiya dövrünə hazırlaşmasından xəbər verir. Yumşalmalar çərçivəsində bəzi sahələr fəaliyyətini bərpa etsə də, hələ də bir çox sahədə tətbiq olunan qadağalar qüvvədədir. Pandemiya dövründə ölkə iqtisadiyyatı, xüsusilə sürətli inkişaf dövrünə qədəm qoyan turizm sektoru ciddi zərər çəkən sahələrdəndir. İqtisadçı ekspertler bildirir ki, ölkə iqtisadiyyatının əhəmiyyətli hissəsini təşkil edən turizm sahəsinin inkişaf etdirilməsi və əvvəlki göstəricilərin bərpası post-pandemiya dövründə qarşıda duran prioritet məsələlərdəndir. Pandemiyadan əvvəl ölkəmiz çoxsaylı beynəlxalq tədbirlərə ev sahibliyi edib. Azərbaycanın pandemiyadan sonraki dövrdə turizmin inkişafı və Qarabağın böyük turizm cənnətinə çevriləcəyi dövrdə 500 milyon nəfərli auditoriyanın izlədiyi dünyaca məşhur Formula 1 yarışının və 2021-ci ildə futbol üzrə Avropa Çempionatının 4 oyununun məhz Azərbaycanda keçirilməsi ölkənin turizm potensialının bərpasında əhəmiyyətli rol oynayacaq. Karantin məhdudiyyətlərinin demək olar ki, bütün dünyada geniş yayıldığı şəraitdə Azərbaycanın bu tip mötəbər tədbirlərə ev sahibliyi etməsi sözsüz ki, ölkəmizin idarə etmə siyasəti ilə bağlı effektiv mexanizmlərinin mövcudluğunu göstərir. Eyni zamanda belə tədbirlərin həyata keçirilməsi ölkədə həm sosial, həm psixoloji mühitin yaxşılaşdırılmasına və eyni zamanda ölkə iqtisadiyyatına investisiyaların intensiv şəkildə yerləşdirilməsinə şərait yaradır ki, bu da gələcək iqtisadi artım nöqteyi nəzərdən olduqca önəmlidir. Ötən illərdə keçirilən Formula 1 yarışını izləmək üçün Azərbaycana minlərlə turist üz tutub. Bu isə pandemiyadan əvvəlki dövr üzrə turizmin inkişafına müsbət təsir göstərən amillərdəndir. Azərbaycanın 44 günlük vətən müharibəsindən cəmi 6 ay sonra dünya əhəmiyyətli yarışa ev sahibliyi edə bilməsi ölkəmizin iqtisadi gücünün çevik toparlanma qabiliyyətinin olmasından xəbər verir. Orxan Qurbanov, Baku TV.